boyun ağrıları müasir şəhər əhalisinin 70%-ini narahat edir. Boyun ağrılarına nəinki yaşlı insanlar, hətta cavan insanlar da əziyyət çəkirlər. Və heç bir ağrı kəsici ilə aradan qalxmayan boyun ağrıları ilə müraciət edən pasiyentlərimiz çoxdur. Bəs boyun ağrılarının səbəbi nədir? Boyun ağrılarının səbəbləri kifayət qədər çox ola bilər. Əzəllərin sadəcə spazmı, miyagelozu, fəqərə arası disk yırtığı, osteoxondroz adlanan boyun fəqərələrinin degenerativ xəstəlikləri boyun ağrılarına səbəb ola bilər. Boyun ağrılarının əlamətləri sadəcə yerli boyunla kifayətlənmir. Başa irradiyasiya edən ağrılar, kürəyə irradiyasiya edən ağrılar, qollara irradiyasiya edən ağrılar, qollarda keyləşmə, əzələ zəifliyi kimi özünü göstərə bilir. Boyun ağrılarının diagnostikası altta yatan xəstəliyin aşkarlanmasından ibarətdir. Və bu aşkarlanma həm həkim anamnezi tərəfindən, həkim tərəfindən aparılan anamnez və ya rentgenoloji müayinə və ya MRT magnet rezonans tomografiya ilə təsdiqlənir. Boyun ağrılarının müalicəsində osteopatiya üsulu ən effektivdir. Osteopatiyadan sonra siz nəinki boyun ağrılarından xilas olursunuz, daimi istifadə etdiyiniz ziyanlı ağrı kəsicilərdən azad olursunuz, həyat keyfiyyətiniz artır, iş qabiliyyətiniz yaxşılaşır. Hətta osteopatiyadan sonra boyun ağrılarından bir dəfəlik azad ola bilərsiniz.